Hər kəsə salam verirəm əziz dostlar və izləyicilər. Yenə sizinlə Fuaddır. Bu günlər PUBG oyununu yenə çəkdim, çünki kommentlərdə mənə çox istəyirdiniz. Əgər baxış sayı çox olsa, bəyəni çox olsa, ardı gələcək. Siz də öz dəstəyinizi bildirin, fikirlərinizi mütləq kommentlərdə yazın, bacardığınız qədər tanışlarla paylaşın. Baxış sayı çox olsun, belə videoların ardı kəsilməsin, davamı gəlsin. Şatçılıq eləmiyəm. Hop. Olub. Tez, tez götür. Kim idi mən atam? Paltar. Bunun cəmsi 30 gülləsi var. Bizə təzə güllə tapmaq lazımdır. Oh, 6x. Qəşəng. Oho, SK. SK yox, SKAR da yox. Sonsa 63 günləmiz var. Uf, M416, bu başqa məsələ. İndi çantamız yox da. Çanta mən nətər görməmişəm, yoxsa götürməmişəm. Yəqin ki, götürməmişəm. M416, ikinci revi. Vesobet. Dağ vesobet öz. Gülləmiz zat bəs qədərdir. Şiləmimiz də var. İkinci level branjı detimiz də. Ayrı hələ bizdədir. Kardan zatını tapsam yaxşı olar. Düzünə qalsa. Qoxdu mu la? Sağ ol. Yığıb gətirib əşəyəməc. Esirlər. Esirlər görsənək ki, SK-sindən yaxşıdır. Hı, buranı açıb gəlir. Bot edir, deyəsən. Burada da kimsə olub. Hissələr yox. Olur deyəndə indi ola bilər. Əsas evimiz... Oy, buna nə qədər getməliyim həmin. Oy, binə... Ola! Yuxarı nə? 8x-idir o.
Amma gecikdi 8x ama. Aa, burada maşın olmalıdır arxada. Yana var ki, götürüblər. Maşın nereden getdi? Götürüblər yani, heç bəlkə spawn olur. Gördüm biri. Birini gördük. İki nəfər. Bot idi deyəsən. Bind. Deməli heç nə yoxdur. Allah otur, qabağa otur, neyiz? Getdi ya. Düz əməldə motosiklet deyil bu. Amma indi olmayan yerdə bu da yaxşıdır. Gəl maşın tapdıq. Çox getməliyəm, biraz. Olub nə idi? Yerə dəydi, nədir? Maşımın altı yerə dəydi, qoymuyor. Nə, arada bir donma verir, ha? Ola, yaşıl. Görəm, ha? Şey. Şimdi sonra tüstü atıp köşe. Kurantum bir sod varmış ya burada. Aha, gördüm. Bir defa vardım. Olu.
cəbərtdik. Üç nəfər olur. İki nəfər qaldıq. Ola Qəşən Həri, həri mən 8 nəfər Hop Hop Ümid edirəm ki, xoşunuza gəldi Əgər davamını istəyirsinizsə Siz növ növbəlizə mütləq bəyənin Bacardığınız qədər çox paylaşın Və komentdə fikirlərinizi bildirin Ardı gəlsin, gəlməsin Sağ olun, salamat qalın Hələlik